Bunu almamışdan əvvəl bu videoya diqqətlə bax. Opa. Bu Clamp On Matte Box kameranın obyektivinə taxılan aksesuardır. İçində filtrlər üçün slotlar var. Məsələn, ND filtr və ya digər filtrləri içində yerləşdirmək olur. Bu isə videoda işığı və ya rəngi idarə etmək üçün çox kömək olur. Gördüyünüz kimi üst hissədə günəşlik var. Bu kameraya düşən kənar işıqları kəsir və görüntüdə parlamaların qarşısını alır. Qutuda 4 ədəd dairəvi xalqa var, hansı ki müxtəlif lenslərdə istifadə şansını yaradır. İndi isə sizə bunu obyektivə nə cür taxmaq lazımdır, onu göstərəcəm. Hal-hazırda lensimiz 77 mm ölçüsündədir. Qutudan bizə uyğun olan xalqanı seçirik və lensə bu şəkildə bağlayırıq. Xalqanı lensə bağladıqdan sonra artıq bu aksesuarı rahat şəkildə taxırıq. Video çəkənlər üçün həm praktik, həm də görüntünü daha professional göstərən bir aksesuardır.